bir dənə əsas məsələdə qardaşların çox şikayət elədiyi, giləyləndiyi məsələdən də biri, Veysel qardaş, bu Ramazan ayında iftar süfrəsinin məsələsidir ki, yəni bu iftar süfrəsi elə bir ki, qardaşlar var ki, süfrəyə nə istəsən düzürlər, lakin digər qardaşlar da iftar vermək istəyir, amma oradakı gördüyü bütün nemətləri ki, görür, utanır, o bir yemək və yaxud iki yeməkdən iftar verə bilmir. Bu barədə istərdim ki, siz sünnə ilə açıqlayasınız da ki, necə olmalıdır inşallah. Bəli, bu məsələdən qabaq izin verin, əgər mümkündürsə, bir məsələyə toxunmaq istəyirəm. Məncə, çox mühüm məsələdir, çox mühüm məsələdir qardaşlar. İnşallah. Baxın, bugünkü gündə ən çox yayılmış şeylərin biri elm əhlinin, ya elm tələbələrinin, ya dəvətçilərin dilləri ilə fətvalar gəzir. Deyirlər ki, biz ona zəng elədik, belə dedi, biz ondan belə eşitmişik, bizə belə dedi. Hansı şeylər ki, adətən, əziz qardaşlarım, o fikirlərlə ixtilaf törənir. Siz çalışın birliyi qorumaq üçün, kimin adı ilə sizi şübhəyə salası zərrə qədər şey eşitirsinizsə, bunu qəbul etməyə imkan verməyin, ta dəqiqləşdirməmiş. Ta dəqiqləşdirməmiş. Ona görə, baxın, bəzi elm əhlinin adı ilə ola bilsin ki, bu sahədə fətvalar gətirilir ki, bəzi məscidləri tərk eləsinlər Azərbaycanda. Bu doğru fikir deyil, qardaşlar. Elədir. Harada məscid var, oranı doldurmalıyıq Allah dalın izni ilə. Harada namaz qılmaq şərait var, gedib qılmaq lazımdır. Bugün, elə deyək, təkfirçilərin adətən bəzi elm əhlindən dəstək olaraq yürütdükləri bəzi fikirləri eşitməzdən, qəbul etməzdən qabaq gərək onlarla əlaqə saxlayasınız. Kim olursa olsun, kim olursa olsun. Bir məsələni eşitdinizsə, filan belə dedi, filandan belə eşitdik və yaxud da bu fikir onun fikridir, o adamı yaxşı olar ki, hətta yanınızdan uzaqlaşdırmamış qolundan tutasız, həmən kimin adı ilə danışır, onunla əlaqə saxlayasınız. Ki, məsələlər dəqiqləşdirilsin. Çünki şayələrdir bugün səbəb, yəni ki, parçalanmağın səbəblərindən biri də batil şayələrdir. Ortaya söz çıxır, ortaya söhbət çıxır, ortaya fətvalar nəql olunur filanların adları ilə. Filan filana ya, istərsən şəxsləri olsun, istərsən şəri məsələləri olsun. Sizi şübhəyə salasın, nə fikir olursa olsun, qəbul etməzdən qabaq mütləq onu dəqiqləşdirməlisiniz. Qaldı sənin soruşduğun məsələ, Arif qardaş, bu həqiqətən həm sevindirici, həm də üzücü bir məsələdir. Sevindirici məsələ odur ki, müsəlmanların həvəsli olması iftar verməyə. Bu sevindirici bir şeydir ki, müsəlmanların içindən keçsin ki, iftar süfrəsi təşkil eləsin və onun qonaqları olsun. Üzücü şey də odur ki, bir müsəlman imkan Allah verdiyi imkana görə geniş tökür, və o biri müsəlman da onun qədər tökə bilmədiyinə görə xəcalət çəkir. Üzücü şey də budur. Bu, İslam cəmiyyətində müsəlmanların arasında qəti şəkildə olmamalıdır. Qəti şəkildə, möhtərəm qardaşlar. Əgər bu şey olarsa və buna görə kimsə öyülüb, kimsə qınanarsa, mənası odur ki, orada hələlik cahillik yaşanır. Mənası odur ki, orada hələlik bu şeydə İslam tətbiq olunmur. Muhammed sallallahu aleyhi və səlləm deyir ki, ittəqun nərə vələv bişiqqi təmra. Cəhənnəmdən qorunun, hətta para xurma ilə olsa belə. Yəni, Allah üçün, Allah yolunda para xurma olsa belə xərcləyə ilə ki, cəhənnəmdən qorunasan. Para xurma, yarım xurma. Əgər bir insan desə ki, mən bir xurmanı versəm, məndən kim götürəsiz, cəmat kilo-kilo, karton-karton, meşox-meşox paylayır. Peyğəmbər s.ə.v o insanlara təsəlli verərək deyir ki, sən buna baxma. Ona görə Allah Teala Qur'an-ı Kerim'de buyurur ki: "Liyabluwakum ayyukum ahsanu amala." Mülk surəsində Allah Teala "Ellezî halaqal mevte vel hayate liyabluwakum ayyukum ahsanu amala." Allah Teala deyir, sizin üçün ölümü və həyatı etdi ki, baxsın ki, hansınız gözəl əməl sahibisiniz. İslamda ibrətli olan şey keyfiyyətdir. Yəni bir insanın çox cürbəcür şeylər tökməsində deyil, bir insanın əməlində Allahın rızasını qazanmağında olan ixlasıdır. Ona görə o qardaşlara deyirəm ki, hansılar ki,
iftar süfrəsi vermək istəyir. Hətta yarım xurma olsa belə, adam başına yarım xurmaya qadir olsan belə, onu etkilən. Vallahi ola bilsin ki, sənin qəlmində olan o ixlasa görə cürbəcür şey tökənlərdən etdiyin əməl daha üstün olsun. Bu məsələyə görə nə qınanmaq doğru deyil ki, filan getmişdi, zəhmət çəkib o az şey tökmüşdü, nə də kim çox şey töküpsə ona görə öyle, o adam ölməməlidir. Çünki bu məsələdə insanların razılığı deyil, əsas bu məsələdə Allahın razılığını qazanmaqdır. Vəssalam, ona görə də deyirəm ki, əziz qardaşlarım, Allah Teala Quran-ı Kerimdə buyurur, Kulu və şrabu və lə tusrifu. Yeyin için və israf etməyin. İstərsən özümüz yeməyimizdə olsun, istərsən başqasını yedirdikdə olsun, israfçılığa yol verməməliyik. Amma bir insan Allah verən nemətləri qardaşlarla paylaşmaq istəyirsə, bu insan bunu etməyinə görə öyülür və təşəkkür olunur. Amma bu vaadə etməməli ki, imkansız qardaşları onlar da tökə bilmir deyə bundan çəkinsin. Plus bu məsələ şeytanın vəsvəsəsidir. Allah Teala hamımızı ixlas nəsib eləsin. Amin. İhlasla.com saytı tərəfindən təqdim olundu.